Layık görülüp üçüncü yerin galibi Aris Hüseynov. Tebrik ederim Aris. Ve münsif heyetin kararıyla üçüncü yere daha bir layık görülen iştirakçımız Nigar Şabanova. Tebrik ederim. Eminim ki, bəli. Eminim ki, qaliblərimizlə beraber milyonlarla Azərbaycan televiziyası tamaşaçıları bu heyecanı, bu sevinci bizimlə beraber yaşayırlar. İkinci yerin qalibləri isə iki dəfə ikinci yerə layık görülüb Məmməd Nəcəfov. Təbrik edirik Məmməd. Tebrikler. Aziz tamaşaçılarımız, ikinci yere layık görülen daha bir iştirakçımız ise Kamile Nebiyeva. Heyecanla gözlediği məqam artık yaxınlaşdı. Müsabiqəmizin birinci yerinin laureatlarının adlarını açıqlayırıq. Mirələm Mirələmov. Mirələm, təbrik edirik. Ve birinci yerin daha bir sahibi Sabina Erebli. Tebrikler Sabina. Tebrik edirik ve elbette ki her bir xanende ifaçı için tamaşaçı alqışından büyük hediye olabilmez. Ve sağ olsun tamaşaçılar, bu zalda eyleşenler, her biriniz ki bu tebriki, bu alqışları bizim iştirakçılardan, ifaçılardan, qaliblərdən əsirgəmədiniz. Ve hörmətli mərasim iştirakçıları, əziz tamaşaçılarımız, Müsifər Əyyət adından danışmaq için söz verilir. Xalq artisti Əli Babam Məmmədovam. Buyurun Əli Babam Məlim.